Qınamıram səni, bala. Gərdiş belə axı-axı. Cibdə para çoxaldıqca qohum yaddan çıxır axı. Əmi vardı, dayı vardı. Kasıb idin, payı vardı. Dar günündə hayı vardı, illər qəlbi sıxır axı. Şahı devran salmadı mı? Təxti viran qalmadı mı? Heç sənə deyən olmadı mı? Təki düşmən yıxır axı. Kəsilməsin deyə ara, bir tikədən götür para. Get gəl elə qohumlara, Allah göydən baxır axı. Eyşan, halal sönməz, yanar, körpü salar diyar diyar. Sağ yaşayın, ey insanlar, günəş sizlə çıxır axı. Sağ yaşayın, ey insanlar, günəş sizlə çıxır axı.